Səsinizi çıxardın da yatmaq fikrimiz var hamımızın burada. Yox, təbii ki yox. Yatmaq istəyirsiniz, gəlin yorğanları düzək, burada hesabı 3 gün oturaq gözləyək. Heç kim belə dalımıza gəlməyək. Sonra BBC-də də göstərsin. Gəlməyəcək, söz yox, biz də gələn olmayacaq. Heç olmasa səsimi çıxardın. Yəni prezident bu qərarı çıxardırsa, bu qərara da uyğun bir nəsə bir eləməlidir axı. Tədbir göstərməlidir. Tədbir göstərməlidir.